artık son anlar ilk hissedə. Ötürmə qapı qarşısına və top qapıdan keçir. Bəli, top qapıdan keçir Əslam Haçlar. İnqilab Məmmədov bir anda düşündüm ki yenidən cərmə zərbəsini yerinə yetirməyə qərar verəcək. Ancaq top qapıdan keçir. İnter futbolçuları hesab açırlar. Qarşılaşmanın 45-ci dəqiqəsində. Təkrarı bir daha izləyəcəyik. Paçana Txadadze. Topu başla qapıdan bax belə keçirir. Rahil Məmmədov. Gənc müdafiəçi. Mövqe səhvinə yol verir.